Malta'nın paytaxtı Valletta'da yeniyetmə taekvandoçular arasında Avropa birinciliyində 3 qızıl, 2 gümüş və 3 bürünç medal qazanan Azərbaycan millisi Bakıya qayıdıb. Ümumilikdə 8 medalla son 15 ilin rekordunu vuran seçməmizi Heydər Əliyev Beynəlxalq Hava Limanında Azərbaycan Taekvando Federasiyasının, həmçinin Gənclər və İdman Nazirliyinin əməkdaşları, idman ictimaiyyətinin nümayəndələri və idmançıların yaxınları qarşılayıblar. Sevindici hal odur ki, 17 idmançının iştirak elədi. 17 idmançının 8-ci medalına qayıdıb. Ümumiyyətlə, komandada pis işləyən idmançı olmadı. Ucuzan idmançılarımız da medal döyüşündə ucuzdurlar. Nəyimiz vardı, onu da verib qalib gəldi. Hamımızı təbrik edirəm. Ümumilikdə 3 döyüş keçərək çempion oldum. Sonuncu döyüşüm isə final döyüşü idi və Türk rəqibim idi. O məni əvvəlcədən məğlub etmişdi. Bu səfər Allahın köməyi ilə müəllimlərimin əziyyətini yerə qoymadan. Avropa çempionatında 4 döyüş keçdim. Üçüncü rəqibim isə yarı final Yunanlı rəqiblə oldu. Onu da asanlıqla 2-0 məğlub etdim. Final isə çox gərgin keçdi. İspan rəqibim də onu isə 2-1 hesabı ilə məğlub etdim. Xatırladaq ki, Maltada Zəhra İsayeva, İlyas Ətəmli və Vasif Səlimov qızıl, Xuraman Cavadzadə, Elcan Əliyev gümüş, Mehdi Budağlı, Fuad Məhərrəmli və Bahadur Dostuyev bürünç medal qazanıb. Millimiz 8 mükafatla həm oğlanların, həm də ümumi komanda hesabında Avropanın üçüncüsü olub.